Avtomobildən də filosof olar. Bu sual süni zəka ilə idarə olunan avtomobilləri yaradan mühəndisləri və etikləri uzun illərdir düşündürür. Bu suala qayıdacaq. Amma mövzunu daha yaxşı anlamaq üçün əvvəlcə məşhur bir etik düşüncə təcrübəsinə, tramvay probleminə baxaq. Problemdə belə bir vəziyyət təsvir olunur. Tramvay reyslərə bağlamış 5 nəfərin üzərinə doğru irəliləyir. Siz isə reysin istiqamətini dəyişə bilən qolun yanındasınız. Əgər qolu çəksəniz, 5 nəfər xilas olacaq. Lakin digər reysdə olan 1 nəfər həyatını itirəcək. Qolu çəkməsəniz 5 nəfər həlak olacaq. Bu halda nə edərdiniz? 5 nəfəri xilas etmək üçün 1 nəfəri qurban vermək, yoxsa hadisəyə müdaxilə etməmək? Bu test psixologiya və etikaya aid olsa da, süni intellektlə idarə olunan avtomobillərin yayılması ilə yenidən gündəmə gəlir. İndi isə eyni dilemmaya real həyat prizmasından baxaq. Fərz edək ki, avtomobil yüksək sürət həddi olan yolda hərəkət edir və qəfil qarşısına uşaqlar çıxır. Avtomobilin içində yalnız sahibi var. Əgər avtomobil kəskin manevr edərsə, qəza baş verəcək və sahib həyatını itirəcək. Davam edərsə, uşaqlar zərər görəcək. Bu halda sual ortaya çıxır. Süni zəka necə proqramlaşdırılmalıdır? Daha çox insanı qorumağa çalışmalıdırmı, yoxsa avtomobilin sahibini? Hansı qərar verilsə də bu seçim sərt tənqidlərə məruz qalacaq. Bir qrup insan uşaqların qorunmalı olduğunu müdafiə edəcək, digərləri isə avtomobil sahibinin. Bəs çıxış yolu nə ola bilər? Təsəvvür edək ki, egoist və altruist avtomobillər mövcuddur. Egoist avtomobil qəza anında sahibini prioritet sayır. Altruist avtomobil isə daha çox insanın təhlükəsizliyini. Belə olan halda seçim alıcının özünə buraxılır. Lakin böyük ehtimalla daha çox egoist avtomobillər satılacaq və bu da etik problemi bazar mexanizminin öhdəsinə buraxmış olacaq. Bu dilemma texnoloji inkişafın etik dəyərlərlə toqquşduğu məsələlərdən sadəcə biridir. Bəs sizcə, süni zəka bu cür problemlərin öhdəsindən necə gəlməlidir? Fikirlərinizi rəylərdə paylaşın.